Salam, hər vaxtınız xeyir. Bugün bütün incelikleri ilə sırnikin hazırlama qaydasını sizlərlə bölüşürəm. Kəsməyi sırnikin daha incə və zərif alınması üçün süzgəcdən keçirdək. Sırnik üçün kəsməyi seçərkən diqqət etməniz gərəkən əsas nüans kəsməyin dənəvari və quru olmasıdır. Çalışın bu cür bağlamalarda olan kəsməylərdən istifadə edəsiniz. Bunlar daha quru olur. Bu cür bağlamalarda olan kəsməylər isə daha nəm və sulu olur. Sırnik üçün bunları məsləhət görməzdim. Kəsməyin üzərinə 2 xörək qaşığı şəkərli pudra, şəkər tozu da olar. 40 qram düyü unu. Adi undan da istifadə etmək olar. Amma düyü unu ilə daha dadlı və zərif alınır. Düyü ununu bütün böyük marketlərdən əldə etmək olar. 1 çay qaşığı vanilin və 1 yumurta əlavə edib. Bütün ərzaqlar bir-birinə qarışana dək şpatelə qarışdıraq. Blenderlə qarışdırmağı məsləhət görmürəm. Çünki su salacaq. Nəticədə belə bir formasını saxlayan kütlə alınır. Kütlədən 55 qramlıq hissə ayırıb əlimizdə yumrulayaq. Daha sonra hər birini düyü ununa bulayıb daha ideal forma verək. Tavanı plitənin minimum xodunda qızdırıb, içərisini duru yağa bulanmış mətbəx kağızı ilə çox az yağlayaq. Sırnikləri aralarında məsafə saxlayacaq şəkildə tavaya düzək. Gördüyünüz kimi sırnikləri əlimlə basıb yastılamadım. Bişən zaman özləri lazım olduğu qədər yastılaşacaq. Bu da ideal sırnikin əsas şərtlərindən biridir. Qapağını örtüb vam xodda 5 dəqiqə bişirək. Ardından digər üzünə çevirib qapağını örtək. 5 dəqiqədə digər üzünü bişirək. Soyduqdan sonra istəyə görə üzərinə şəkər pudrası səpək. Əlavə olaraq üzərinə qirə meyvəli sos, şokolad və ya karamellə də bəzəmək olar. Sınadığım reseplər arasında ən ideal olanı budur. Bütün incəliklərinə qeyd etdiyim kimi əməl etsəniz, sizdə də mütləq alınacaq. Hazırlamayan qalmasın. Bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm.